Yadınızdadır, o vaxtı, məktəb vaxtı həmişə bizə deyərdiniz ki, bu gündəliyə yazılan qiymətləri boş verin. Əsas həyat dərsində aldığınız qiymətlərdir. İndi mən bilmirəm həyat dərsindən neçə alıram. Amma onu bilirəm ki, hər gün vicdanımı imtahana çəkirəm. Dünənləri sinif yoldaşlarımızla görüşdük, dedik, güldük. O günlərimizi yada saldıq. O məktəbin koridorlarında qaçırdıq. O kitabın qoxusu, məktəbin qoxusunu xatırlayıb kövrəlirdik, zarafatlaşırdıq. Bugün hamı sizi ziyarətə gəlməli idi. Birinci də qonağım var. Birinci də dişim ağrıyır. Heç kim gəlmədi. Mən gəldim. Qasım gəldi.